vaxtında gəlmək və vaxtında getmək ən əsas məsələlərdən biridir. Həm biznesdə, həm show biznesdə, həm mədəniyyətdə, həm siyasətdə həm vaxtında gəlmək lazımdır, həm vaxtında getmək lazımdır. 9-cu sinifdə oxuyarkən mən bir yumor gecəsi keçirirdim. Mən heç bilmirdim KVN nədir. O vaxtı axı ancaq yenidən qurma başlayanda KVN təzədən bərpa olundu. 189 nömrəli məktəb bizə vızıf deməli atıb və biz birinci oyun keçirdik. Mən misal üçün 92-ci ildə Simferopol'da bizə oynayırdım. Biz artıq uduzurduq. Gəlir kapitan konkursu. Mən orada qalib gəldim və komandanı deməli irəliyə apardım. Mən onun adı nədir komandanın qələbəni təmin etmişəm? Yox. Təbii ki, komanda.